Salam, hörmətli müəllimlər. Bundan əvvəlki mövzumuzda, izahlarımızda biz baxmışdıq layihə əsaslı öyrənmə metoduna. Bugünkü mövzumuzda isə həmin mövzunun ardı olaraq problem əsaslı öyrənmə mövzusunun izahına baxacaq. Görək problem əsaslı öyrənmə nədir, təhsildə necə tətbiq olunur və ümumiyyətlə bu metod hansı prosedur və ardıcıllıqlardan ibarətdir. Demək, layihə əsaslı təlim modelində, öyrənmə mühitində şagirdlər bizim köhnə təhsil proqramında hazır verdiyimiz, onlara hazır təqdim elədiyimiz bilikləri, bacarıqları, vərdişləri onlar layihəni araşdırarkən, araşdırma mövzusuna bilgilər toplayarkən, onların daxilində təhlillər apararkən, müqayisə edərkən, nəticələr çıxararkən, onlar o layihəni hazırlayan təqdimata qədər olan prosesdə, mühitdə onlar öyrənirlər. Problem əsaslı öyrənmədə isə problemi həll edən zaman şagirdlər həyati bacarıqları öyrənirlər. Demək, onlar müəyyən konsepsiyaları dərk edirlər. Konsepsiya nədir? Faktoloji biliklərdən daha yuxarı bir mərhələ. Yəni, bilgilər arasında əlaqələr, təsnifatlar, onların səbəb-nəticə əlaqələri, prinsipləri, ümumiləşdirmələrini problem həll etmə zamanı öyrənirlər. Eyni zamanda, burada da xüsusilə qeyd eləməliyik ki, istənilən fən, yəni fənnin özündən, fənnin sahəsindən, istiqamətindən asılı olmayaraq problem həll etmə mühiti bütün fənlərdə yaradılmalıdır. Çünki hər fənnin özünə uyğun problemləri var, prinsipləri var, qayda və qanunları var. Problem həll etmə bacarığı ilə, problem həll etmə ilə öyrənən zaman şagirdlərdə 21-ci əsr bacarıqlarından ən güclüləri 4K bacarıqları formalaşmış olur. 4K bacarıqlarına yenidən baxırıq hansılar idi? Tənqidi düşüncə, yaradıcı düşüncə, əməkdaşlıq və ünsiyyət bacarıqları, demək, problem həll etmə zamanı da öyrənilir. Demək, ən çox problem əsaslı öyrənmə mühiti qurarkən nələrə diqqət eləməliyik, dostlar? Problem şagirdləri daha dərin konsepsiyaları araşdırmağa sövq eləməlidir. Yəni, çox sadə, primitiv, əldə materialları olan bir problem qoyulmalı deyil. Qarşı qoyulan məqsəd şagirdləri problemin əsaslandırılmış həll yolunu müəyyənləşdirməyə sövq edir. Yəni, onlar problemi həll eləməyə çalışarkən onların bir məqsədi olmalıdır. Yəni, sonda biz nəyi əldə eləyəcəyik? Təbii ki, müəllimin fasilitatorluğu vasitəsilə. Həmin məqsəd üçün onların əlində arqumentlərlə, faktlarla, sübutlarla əsaslandırılmış bir nəticələri olmalıdır. Problemin həlli şagirdin bilik bacarıq səviyyəsinə uyğun olur, əvvəlki biliklərə istinad etməyə çalışılır. Yadınızda da biz demişdik ki, öyrənmə boşluqda baş vermir. Biz bunu qarşıdakı dərslərdə, pedagoji-psixoloji nəzəriyyələrdə də baxacaq bu hissəyə. Öyrənmə boşluqda baş vermir. Mütləq şəkildə yeni bir şeyi öyrənən zaman, kəşf edən zaman, ixtira edən zaman, yeni təklif irəli sürən zaman mütləq şəkildə əvvəlki bilik və bacarıqlarımızdan istifadə edirik. Yəni, bütün yeniliklər köhnələrin üzərində qurulur. Burada da deyir ki, yeni bir problemi həll edən zaman əvvəlki bilik və bacarıqlarına istinad edirlər. Problemin həlli qrup işini tələb etməlidir. Problem elə qoyulmalıdır ki, şagirdlər müxtəlif istiqamətlərdə araşdırma və təhlil aparsalar da eyni fəaliyyəti göstərə bilsinlər. Yəni, qrup işi mütləq şəkildə olmalıdır, çünki dedik ki, problem əsaslı öyrənmə zamanı 4K bacarıqları formalaşır və 4K bacarıqlarından da birisi də əməkdaşlıq və ünsiyyətdir. Problem elə qoyulmalıdır ki, şagirdlər prosesə aktiv cəlb olsunlar və ya problemin həllinə maraq göstərsinlər. Yəni, müəllim problemi seçərkən və yaxud şagirdlərlə birlikdə problem seçərkən elə bir problem seçməlidir ki, müəllim o şagirdlərin marağına səbəb olsun. Yenə də maraqlı olmasalar onun üzərində işləməyə istəməyəcəklər. Ümumiyyətlə, layihə işlərinin araşdırılmasında da bunu qeyd eləmişdik.
Problem əsaslı öyrənmə mühiti qurarkən, dərslərdə, məktəbdə, təlimlərdə nəzər almaq lazımdır ki, problem yeni bir problem olsun. Yəni, əvvəllər baxılmamış bir mövzu olsun. Baxılmamış bir çatışmazlığın, əskikliyin üzərində işləmək lazım olsun. Yox, əgər baxılmış mövzudursa, ona yeni bir baxış tərzi gətirmək, yeni bir aspektdən, yeni bir funksiyasına ixtira etmək, əmələ gətirmək baxımından məqsədi ilə baxılsın. Mütləq şəkildə belə bir mövzu problem qoyulmalıdır. Yuxarıda da qeyd elədik ki, biz problem əsaslı təlimləri qurarkən, yəni dərslərdə şagirdlərə biz problem həll etmə bacarığını formalaşdırmaq üçün və eyni zamanda onlarda bilik və bacarıqları problemi həll eləyən zaman formalaşdırmaq üçün müxtəlif aspektləri nəzərə alırıq. Bu, fənlərin və fənnin sahələridir. Müxtəlif fənlərin bir-birindən tamamilə fərqlənən problemləri olmasına baxmayaraq, o problemlərin həll olunması zamanı, aparılan prosedurlar, görülən işlər və tətbiqlərin bəziləri ümumi xarakter daşıyır. Yəni, bütün fənlərdə keçərlidir. Birincisi, problemin müəyyənləşdirilməsidir. Bu, ümumi olan. Birincisi, problemin müəyyənləşdirilməsi oldu. Yəni, hər hansı bir bölmənin əsas fikri və konsepsiyası. Daha sonra bölmənin sonu üçün şagirdlərin həll edə biləcəkləri tipik problem müəyyənləşdirir. Yəni, biz yaradıcı təfəkkürdə də buna baxmışdıq ki, problem həll etmənin birinci mərhələsi nə idi? Problemin nə olduğunu müəyyənləşdirmək. Bu bir. Problemin nə olduğunu müəyyənləşdirən zaman təlim nəticəsi də müəyyənləşdirilir. Yəni, məqsəd. Şagirdlər bilməlidirlər ki, bu problemi həll eləyəndə onlar sonda nə əldə edəcəklər. İkincisi isə müəllimlər kontekstdir. Kontekst nədir? Kontekst öyrəniləcək əsas fikir, ideyalar sistemidir. Yəni məzmun. Bu problemi həll etmək üçün öyrəniləcək kontekst müəyyən olunur. Və mütləq şəkildə problemi həll etmək üçün şagirdlərə motivasiya vermək lazımdır. O problemi həll etmək üçün real situasiyalara onları uyğunlaşdırmaq lazımdır. Bu daha asan problemlərin həlli üçün keçərlidir. Amma daha çətin problemlər qoyularsa, araşdırmanı daha da genişləndirib, internet resurslarından, kitabxananın bazasından istifadə eləmək olar, qəzetlər, jurnallar, dərgilər, dərnəklərin məlumatından istifadə eləyib, həmin problemlə bağlı daha geniş şəkildə məlumat toplamaq olar və bundan da daha artığı isə həmin problemin məxsus olduğu sahənin, sektorun, istiqamətin peşəkarları ilə söhbət eləmək olar. Bu zaman kontekst müəyyənləşdirilməsi baş verir ki, problemi həll etmək üçün mövzu və geniş məzmun nədən ibarətdir. Üçüncü mərhələ planlaşmadır. Planlaşdırma bilirik ki, istənilən bir işin planını, icmalını qurmaqdır. Yəni, proses necə başlayacaq, necə davam edəcək, şagirdlər nə əldə edəcəklər, hansı proseslərdən, fəaliyyətlərdən keçəcəklər, sonda nə ilə nəticələnəcək, hansı resurslardan istifadə edəcəklər, ortaya nə kimi çatışmazlıqlar çıxa bilər, B planları nədir, alternativ həll yolları nədir. Bu planlaşmadır. Yəni, əvvəlcədən o prosesin planlaşdırılması. Problemin həllini sonunda şagird hansı nəticələr əldə edəcəklər qeyd elədik. Problem necə strukturlaşdırılacaq? Yəni, bu struktur tərkib deməkdir, təsnifatlaşdırmaq deməkdir. Bundan başqa problemin həll üçün nə qədər müddət ayrılır? Müddəti müəyyən eləmək, bildiyimiz kimi biz smart texnikasında da buna baxmışdıq, mütləq şəkildə vacibdir. Çünki şagirdlər istər layihə işləsinlər, istər müəyyən bir problemi həll eləsinlər, onlar bilməlidirlər ki, nə qədər vaxtlar var. Bu da bu işin planlaşdırma hissəsi. Və problem əsaslı öyrənmə mühitinin əsas aspektlərindən biri resurslardır. Resurslar, yəni nə deməkdir müəllimlər? Bildiyimiz kimi təlim prosesindəki resurslar təlimə dəstək vermək üçün bütün maddi baza nəzərdə tutulur. Problemi araşdırarkən nələrdən istifadə edəcəklərsə, bu onların resurslarına daxildir. Kitablar, araşdırmalar, kitabxanalar, internet, digər vəsaitlərin hamısı şagirdlərin problem həll eləmə zamanı, problem əsaslı öyrənmə mühitində istifadə edəcəkləri resurslara daxildir. Baxın, müəllimlər, gördüyünüz kimi biz problem əsaslı öyrənmə mühitindən danışarkən dəfələrlə layihə əsaslı öyrənmə mühitindən toxunduq.
Bu o deməkdir ki, layihə əsaslı öyrənməklə problem əsaslı öyrənmənin bir çox oxşar xüsusiyyətləri var. Birincisi, hər ikisində müəyyən bir problemin olmasıdır. Layihədə də bir problem götürülürdü, həll olunacaq. Problem əsasında da problem götürülür. Hər ikisində həll olunmaz problem həyatdan götürülür. Niyə həyatdan götürülür? Çünki əsas məqsəd şagirdləri həyata hazırlamaqdır. Şagirdlərdə müəyyən həyati bacarıqların formalaşdırılmasıdır. Ona görə də həll olunacaq problemlər mütləq şəkildə həyatdan götürülür. Üçüncü əsas oxşar xüsusiyyət isə hər ikisində şagirddə həyati bacarıqlar formalaşır. Nə demişdik? 4K bacarıqları, tənqidi təfəkkür, yaradıcı düşüncə, kooperasiya, yəni əməkdaşlıq və ünsiyyət bacarıqları. Hər ikisində müəllim fasilitatordur, yəni müəllim informasiyanı və bilgiləri hazır şəkildə hazırlayıb ələ verən yox, mütləq şəkildə istiqamət verəndir. İstiqaməti müəllim verir, fəaliyyəti şagirdlər göstərir. Yolu müəllim göstərir, o yolu gedənlər isə şagirdlərdir. Yəni, araşdıran, təhlil edən, təsnif edən, müqayisə edən, nəticə çıxaran, dəyərləndirən, yaradan hamısı şagirdlərdir. Müəllim isə yalnız fasilitatordur. Demək, müəllimlər, öyrənmə mühitinin digər bir metodu, forması isə oyun əsaslı təlim modelidir. Şagirdlər üçün demişdik ki, 4K bacarıqlarını formalaşdıran ən maraqlı, ən müasir və ən dinamik interaktiv öyrənmə mühitləri layihə əsaslı öyrənmə mühiti idi, problem əsaslı öyrənmə idi, bir də oyun əsaslı öyrənmə modeli şagirdlərdə çox yüksək keyfiyyətli öyrənmə tərzi formalaşdırır və 21-ci əsr bacarıqları formalaşdırır ki, bu da onların potensiallarının daha çox üzə çıxarılmasına, daha çox təlimə cəlb olunmasına, maraq və istedadlarının daha çox kəşf olunub, yüksək səviyyədə təlim nəticələri əldə etməsinə gətirib çıxarır. Oyun əsaslı təlim modeli ilə adından da bəlli olduğu kimi, oyun tərzinin, oyun modelinin, oyunun prinsiplərinin təlimə gətirilməsidir. Niyə? Çünki uşaqlar hər zaman oyunlarla nəyisə öyrənməyə daha çox həvəskardırlar. Özünüz də bunun şahidisiniz ki, oyunla öyrənmiş bilgiləri onlar heç vaxt unutmurlar. Daha az yaşlı uşaqlar üçün doğrudur, daha çox effektiv olur. Aşağı siniflər və orta siniflər üçün oyun əsaslı təlim modeli daha effektivdir. Çünki onlar daha çox dinamik şəkildə, interaktiv şəkildə, hərəki formada dərslərə cəlb olmağı xoşlayırlar. Belə dərslər onların yüksək cəlb olmasına səbəb olur və qavramanın da yüksək olmasına gətirib çıxarır. Eyni zamanda belə dərslərdə müəllimlər müəyyən resurslardan istifadə edə bilərlər ki, bunlara çap materialları aiddir, görsəl materiallar aiddir, vizualizasiya və akustika ilə bağlı materiallar aiddir. Yəni, burdan biz Gardner nəzəriyyəsinə toxunsaq, oyun əsaslı öyrənmə modelində biz müxtəlif öyrənmə tərzlərinə uyğun dərslərimizi qura bilərik. Yəni, şəkillər vasitəsilə, slaydlar vasitəsilə, səslər və izahlar vasitəsilə, plakatlar vasitəsilə. Eyni zamanda bu adlarını çəkdiklərimizin elektron versiyalarda, kompüterdə, planşetlərdə, telefonlarda görüntülənməsi vasitəsilə biz oyun əsaslı təlim modelini dərslərimizdə təşkil edə bilərik. Ümumi şəkildə toparlasaq, layihə əsaslı öyrənmədə, problem əsaslı öyrənmədə və oyun əsaslı öyrənmə zamanı biz bu cür mühit dərslərimizdə qursaq, şagirdlərimizdə 4K bacarıqlarını və digər 21-ci əsr bacarıqlarının formalaşmasına və təkmilləşməsinə, inkişaf etməsinə nail ola bilərik. Elə təhsilin məqsədi də, təlimin məqsədi də təhsil alanlarda müasir dövr bacarıqlarını formalaşdırmaqdan ibarətdir. PBL-lər və oyun əsaslı öyrənmə mühiti haqqında bu qədər. Uğurlu dərs oxuma saatları diləyirəm sizə.